Bakı müasir şəhər olmaqla yanaşı, tarixi abidələrin zənginliyi ilə fərqlənir. İçəri şəhər qala divarları da belə məkanlardandır. Günümüzə qədər tarixin izlərini özündə daşıyan bu divarların bərpası ilə bağlı görülən işlər müzakirələrə səbəb olub. Bəzi mütəxəssislər hesab edirlər ki, bu cür bərpa üsulu tarixiliyi məhv edir. Restorasiyaya qədərki ilə bərpa olunan hissə arasındakı fərq aydın hiss olunur. Qədim qala divarlarının təmir bərpası istiqamətində görülən işlərlə bağlı içəri şəhər sakinlərinin fikirləri fərqli olsa da, tarixiliyin qorunmalı olduğunu hər kəs vurğuluyur. Adım Ağakərimdir, ev arasında dadaş deyildi. Bir ildən sonra bu rəngi alacaq. Bir ildən sonra sən görməyəsən ki, o təzə bərpa olunur. Ancaq tarixi yaşayır, qalır. Hər bir halda köhnəli saxlanılmalıdır, bu bir mənalıdır. Mən ümid varam ki, bütün sakinlər onu təsdiqləyirlər və hamısında istəyi elə olar. Hər sən indi səhər şəhərdə gəzəndə bəzi binalar görsənir ki, yeni modern üslubda hazırlanıb. Məsələn, mənə xoş gəlmir. Məncə o uçulan, dağılan yerləri estetik görünüşü dəyişilməmək şərti ilə bənzərliyi olmaqla bərpa etmək olar yəni. Uçuq vəziyyətdə daha pis görsənə bilər. Müəyyən bir hissəsi deformasiya uğrayıbsa, təbii ki, ora restorasiya olunmalıdır, bərpa olunmalıdır. Təbii ki, bir şərtdə ki, tarixi izlər qorunsun, heç nə itməsin. Mütəxəssislər də hesab edir ki, bərpa işləri həyata keçirilərkən abidənin tarixi üslubu və detalları qorunmalıdır. Əks halda müasirləşdirmə nəticəsində həmin tarixilik itə bilər. İnsan kimi baxsa o abidəyə, məsələn, bir insan indi estetik edib cavanlaşır. Bu insan üçün bəlkə də müsbət bir haldır, amma tarixi abidə üçün isə əksinə mənfi bir haldır. Çünki cavanlaşma onun mədəniyyətini bir az irəli eləyir və biz onu gələcəyi sübut edə bilmirik ki, həqiqəndə bu tarixi abidədir. Yeniləş cavanlaşdırırıq çünki illərini cavanlaşdırır. Onun tozu onun tarixinin göstəricisidir. Memar Elçin Əliyev bu tipli qədim abidələrin tarixiliyini qoruyaraq bərpa edilməli olduğunu deyir. Onun sözlərinə görə, xarici təcrübədə bunun üçün xüsusi üsullardan geniş istifadə edilir. Qala divarları 3D skan olunur. 3D skan nə deməkdir? Deməli, hər daşın ümumiyyətcə həndəsəvi şəkildə öz, belə deyək, öz nömrəsi olur. Hər daş nömrələnir. Sonra o daşları bir-bir sökülür səliqəli şəkildə. Məsələn, o 50 metrli segment, qala divarın segmenti. Onun fundamenti əsaslı şəkildə təmir olunur. Yenidən bəlkə dəmir beton fundament qoyulur. Bir 500-1000 ildə bu qala divarları dayansın. Sonra da həmin daşlar, bilirsiniz, öz nömrəsi ilə öz yerinə bərpa olunur. Bax, dünya, belə deyək, bərpa praktikasında belə işlər daimi görülürlər. İçəri şəhər qala divarlarının bərpasını aparan şirkətin nümayəndəsi isə bildirir ki, onlar restorasiya prosesində heç bir tarixi izlərə toxunmurlar və nə etdiklərini bilirlər. Bizdə belə bir texnologiyalar var. Biz o təzə bərpa olunmuş hissəni tam bu tarixi, yəni deyilən, qara, çirklənən divarla bərabər eləyə bilərik. Heç kim gəlib onu ayıra bilməz. Ancaq müəyyən vaxtdan sonra o yenə də qaralıb, ondan da qara olacaq. Yəni biz bilirik nə eləyirik. Bərpa olunan xalq hazırda qala divarı bu orta bir stadiyadır. Biz hələ o hissəni hansı ki şəkillər çəkilmiş və sosial şəbəkələrdə yayıblar onları. O hələ tam yerinə yetirilmiş iş deyil. Qeyd edək ki, İçəri şəhər 1977-ci ildə tarixi memarlıq qoruğu elan edilib. Əsrlər boyu qədim Bakını yadelli hücumlarından qoruyan qala divarları isə dəfələrlə bərpa edilib. Sonuncu dəfə 1950-ci illərdə restorasiya olunan qala divarları yonulmuş əhəng daşından tikilib. Hörgüsündə isə kəc məhlulundan bərkidici material kimi istifadə edilib. Hazırda qala divarlarının qalınlığı 3-3,5, hündürlüyü isə 8-12 metr təşkil edir. Divarların 12-ci əsrdə inşa edildiyi hesab olunur. Qasım Xuluflu, Səfər Nəzirov, Atababa Vəliyev, İTV Xəbər.